Xoş gördük dəyərli izləyicilər. Məlum olduğu kimi bu gün səhər saatlarında Azim Forum kanalında bir video paylaşılmışdı. Həmin videoda biz Gənclik metrosu stansiyası ətrafında bir özbaşınalığın hökm sürdüyü ilə bağlı məlumat vermişdik. Ora şlaqbaumlar quraşdırılmışdı. Müəyyən bir obyektlərin qabağına gətirib gül dipçəkləri qoyub yolu zəbt eləmişlər. Ərazi konkret olaraq mağaza yiyələri tərəfindən, oradakı obyektlərin yiyələri tərəfindən zəbt olunmuşdu. Yəni, metroya girib çıxmaq üçün bir balaca yer qalmışdı. Mən çox təşəkkür edirəm ki, həmin tənqidi videodan sonra dərhal şlaqbaumlar oradan söküldü. Mən polisin iştirakı ilə onun söküldüyünü gördüm günün saatlarında. İndi isə deməli, Bakı Şəhər Ticarət Departamentinin rəhbəri hal-hazırda bizə video göndəriblər. İntiqam müəllim şəxsən orada o dipçəklərin yığışdırılması və ərazinin təmizləşməsi işinə rəhbərlik edib. Mən deməli, əlaqədar qurumlara Azim Forumun bu tənqidi videosuna verdikləri operativ reaksiya görə təşəkkür edirəm. Hər halda medianın işi bu olmalıdır ki, biz tənqidləri verək, rəsmi qurumların diqqətindən yayılan məsələlər öz həllini tapsın. İndi həmin ərazidə aparılan işlərlə bağlı, təmiz işlərlə bağlı videonu təqdim edirəm. Baxın, təşəkkür edirəm.